Mənim üçün az dramanın siması idi. Mənim üçün az dramanın siması idi. Milli Dram Teatr deyəndə Ramiz müəllimin o qəribə plastikası vardı. O plastikayla oynayan, sanki incəci rəqs eləyərək oynayan bir sənətçi idi. Düşünəri idi, düşünən insan idi. Yəni marionet də öyle idi. Nə xoş görün səni tanımışım. Mənim yadımda o biraz biz daha çox bir insan kimi də o vaxtı mən bugün səhər-səhər onu dedim. Dünən gecə onu dedim. O vaxtı Allah qəni-qəni rəhmət eləsin. Telman adı Gözəlov rəhmətə gedəndə mən ona zəng elədim. O özü bunu həmişə danışırdı. Dedim ki, Ramiz mən bir dənə dinən ki, bu yalandır. Belə bir söhbətimiz oldu aramızda. Dünən gecə mən içimdə bir dənə onu dedim ki, indi Ramiz mən kimə zəng eləyim deyim. İndi kimə zəng eləyim soruşum ki, yalandır.